Putin qiyam baş verdikdən və razılaşma əldə edildikdən sonra onu dərhal məhv edə bilməzdi. Ona görə də manevr etməyə başladı. Çünki ilk vaxtlar Putin'in özü həddindən artıq zəifləmiş. Demək olar ki, hakimiyyətinin gücü hətta Kremlin'dən belə güclə kənara çıxa bilən bir şəxsə çevrilmişdi. Və o zaman Prigojin üzərində mühakimə qurub onu hər hansı bir maddə ilə və yaxud da ki, məhkəmə qaydası ilə mühakimə etsəydi, mənim zənnimcə bu alınmaya da bilərdi. Prigojin qaça bilərdi, onu gizlədə bilərdilər. Üstəlik də Putin Prigojinin törətdiyi bu hərbi qiyamın bütün təfərrüatını öyrənmək istəyirdi. Onun əlaqələrini ortaya çıxarmaq istəyirdi. Bu barədə də tez-tez kütləvi informasiya vasitələrindən müxtəlif məlumatlar gedirdi. Və o zaman bəlli oldu ki, bəli, Prigojin təkcə hərəkət etməmiş. Onu hərbi sənaye kompleksindən olan bir qrup mütəxəssislər və yaxud da ki, generallar səviyyəsində adamlar, eləcə də müdafiə nazirliyi sistemində olan generallar ciddi surətdə müdafiə edilmiş. Və bu nöqteyi nəzərdən həm Prigojin və onun ətrafındakıları axıra qədər öyrənmək, həm də bir növ itmiş nüfuzunu, itmiş imicini yenidən bərpa etmək üçün Putin dərhal Prigojin üzərinə hücuma keçmədi. Əvvəl belə variant işlətdi. Onu Belarusiyaya göndərdi. Lukashenko da onun təslim olmasını, bu hərbi qiyam cəhdindən əl çəkməsini və Moskvaya getməsinin qarşısını alan Lukashenko onu Belarusiyada ağırlayacağını, onu Belarusiyada ciddi surətdə yerləşdirəcəyinin vədini verdiyinə görə Prigojin Belarusiyaya getdi və onun dəstəsinin bir çox üzvləri də Belarusiyaya gəldi. Belarusiyada demək olar ki, Wagner qruplaşmalarının fəaliyyətini təmin etdikdən, onlar üçün kazarma sistemləri və digər təminat vasitələrini təmin etdikdən sonra artıq Wagner ordusunun üzərinə yeni bir missiya tapşırmağa cəhd etdilər. Yenə də Lukaşenkonun köməyi ilə Polşaya Wagnerçilərin sızdırılması və yaxud da ki, Litvaya, Belarusla sərhəd olan Litvaya Wagnerçilərin sızdırılması məsələsi Putinlə razılaşdırıldı və bu təşkilat sanki o istiqamətdə fəaliyyətə keçməli idi və keçəcəkdi də. Amma nələr oldusa, sonradan bu fikirdən vazgeçdilər. Özü də bu fikir çox tez aşkar olundu, xarici xidmət orqanları tərəfindən dəqiqləşdirildi və ona görə də bu fəaliyyətin baş tutacağı mümkün olmadı. Polşa öz sərhəddinə, Belarusla sərhəddinə gücləndirilmiş qoşun heyəti yığdı. Litva da o tərəfdən yenə də sərhədlərini möhkəmləndirdi. Və beləliklə də bu zeklərdən ibarət onsuz da belə də ciddi döyüş hazırlığı olmayan bu qruplaşmaları Afrikaya göndərməyə qərar gəldilər. Bunun da bilavasitə sərəncamını Putin vermişdi. Siz bilirsiniz ki, Mərkəzi Afrika Respublikalarında Rusiya təsirini yaymağa başlayır. Bir başlayıbdır çoxdandan. Ukraynaya hücum baş verməzdən əvvəl Vaqnerçilər Mərkəzi Afrika Respublikasında, Nigerdə ciddi söz sahibi idilər və oradakı hakimiyyət orqanları ilə ciddi əməkdaşlıq edirdilər. İndi Putin belə düşündü ki, hələ ki bir müddət bu qruplaşmanı ölkənin hüdudlarından kənarda saxlasın, Prigojinin özünü də ölkənin hüdudlarından kənarda saxlasın və sadəcə olaraq Ukrayna hadisələri ilə bağlı gərgin olan bir zamanda belə bir sui-qəsd hadisəsinin baş verməsi əlbəttə ölkənin imicinə də, xüsusilə Putinin imicinə də, həmçinin döyüşən ordunun əhval-ruhiyyəsinə də ciddi təsir göstərə bilər. Qabil müəllim, mənim Ona bir görə sual maraqlandırır. Niyə Prigojinin dərhal, yəni dünən ötən günlərdə Cənubi elə Afrikadan elə Prigojinin video müraciəti yayımlanmışdı və onu dərhal Rusiyaya qayıtmağa vadar edən səbəb nə idi? Sizcə o nəyə görə dərhal qayıtdı və belə bir tələyə düşdü? Mənim zənnimcə onu Afrikaya göndərəndən sonra
onun buradaki tərəfdaşlarının, xüsusən generalların və Putin əleyhdarlarının birləşməsi, hərəkətə keçməsi məsələsi sürətlə gedirdi. Ona görə də mən deyə bilərəm ki, Putinə qarşı yeni hərbi çevriliş planı gündəmdə idi, hazırlanmaqda idi. Bu hadisələrin yenə də icrasında baş rol Prigojinə ayrılmışdı. Moskva mətbuatının yazdığına görə Prigojin Putinə qarşı yenə də barışmaz mövqeyini qoruyub saxlayırdı və ona görə də Putinə qarşı çıxan dəstə Prigojindən istifadə etməyi qərara almışdı. Yəni olsa da onun həm hərbi gücü var idi, həm təsir dairəsi var idi, həm də ki Putinə qarşı sərt mövqe tutması ilə seçilirdi. Bəli, o Afrikadan xüsusi bir bəyanat imzaladı, amma onu yenidən Moskvaya çağırdılar. Mən bilmirəm, indi onun çağrısında Putinin əmri rol oynayıb, amma mən belə ehtimal edirəm ki, bu mənim öz şəxsi mövqeyim idi. Onu çevrilişə hazırlaşan general qruplaşmaları və yaxud da Putinin əleyhdarları geriyə çağırmışdı və ona yeni rol ayırmaq istəyirdilər. Və üstəlik də onun Wagnerçilər qrupunun bir hissəsi hələ də Belarusiyadadır. Rusiyanın öz ərazilərində olanları da var. Və bütünlükdə Wagnerin strukturlarından ən təsirli qruplaşma Rusiya ərazisində idi. Və ona görə də ona yeni səlahiyyət verir, ona yeni mövqə tapşırmaq niyyətində idilər. Hətta Putinin sərəncamında təhlükəsizlik xidmətləri var. Rus KGB-si, ordunun Kəşfiyyət İdarəsi, GRO deyirlər. Bunlar bu məlumatlar ətrafında müəyyən işlər görmüşdülər və Putinə bununla bağlı məlumat verdikdən sonra Prigojinin aradan götürülməsi haqqında siyasi xətt dəqiqləşdi və onun icrası, yəni də mən güman edirəm ki, Şoyguya, Narışkinə, Bortnikova, yəni Şoygu Müdafiə Naziri, Narışkin, GRO-nun əks Kəşfiyyət İdarəsinin rəisi, Bortnikov isə keçmiş qədəri indi Rusiya Təhlükəsizlik Qüvvələrinin başında duran adamdır. Bu adam geriyə qayıtmasının tam təfərrüatını bilmirəm. Qayıtdıqdan sonra onun Tver şəhərinə, keçmiş Kirov şəhərinə getməsi nəyə görə lazım idi və o burada hansı məsələləri həll etməli idi? Mən onu biraz dəqiq söyləməkdə çətinlik çəkirəm, amma onu bilirəm ki, mən 2 il universitetdə olarkən, Politexnik institutunda olarkən 2 il o Tver vilayətində, o zaman Kirov vilayəti deyirdilər. Tələbə inşaat dəstəsinin komandiri kimi orada fəaliyyət göstərmişəm yay aylarında 45 gün, 45-50 gün. Və o vilayəti çox gözəl tanıyıram. Orada çoxlu dustaqxanalar, həbsxanalar və ondan sonrasına sözün həqiqi mənasında şimala doğru getdikcə Arxangelski vilayəti başlayır, orada da yenə meşə qıranlar, onların içərisində zeklər və s. Mən ehtimalən bunu deyirəm ki, onun Tverə getməsinin əsas məqsədi yenidən öz dəstəsini qüvvətləndirmək, öz dəstəsinə yeni üzvlər toplamaq niyyətindən irəli gələ bilərdi. Və zənn edirəm ki, mən bu fikrimdə yanılmıram. Çünki təyyarənin portunda onun Wagner qruplaşmasının bütün komanda heyəti orada yerləşmişdi. Yəni, kənar bir adam yox idi, hamısı Wagnerçilər, Wagnerin komandanı, Wagner komandanının birinci mavini, Prigojin ümumi rəhbər kimi getsə də və digər səlahiyyət sahibləri bu təyyarəyə minmişdi. Təyyarə tamamilə belə deyək, texnik cəhətdən saz təyyarə idi. Onun hər hansı bir qüsuru yox idi. Üstəlik də dövlət strukturları ilə, yəni uçuşa nəzarət idarələri ilə, uçuşun gedişini izləyən orqanlarla müqavilələr imzalanmış olanların onlara çatacaq maliyyə vəsaitləri vaxtında ödənilmişdi. Və təyyarə Tverə yaxınlaşarkən orada öldürülməsi onu göstərir ki, səfər haqqında məlumat əldə ediblər, gizli xidmət orqanları məlumat əldə ediblər. Ona görə də Tverin girişində hansısa bir meşə zolaqları var orada, çox qalın meşəliklər, tayqa meşəliklərdir.
Bu meselelerin içerisinde hava hücumundan müdafiye sistemleri uğraştırırlar. Hansı karakterli hava hücumundan müdafiye sistemi olduğunu deyilmiyorum. Ama o bellidir ki, siz malumatınızda, haberde söylediniz ki, təyyarə patlamazdan evvel ona iki təyyarənin etrafında iki dəfə gürültü səsi işidilir və ondan sonra təyyarə havadaca alovlanmağa və qanadının biri sınaraq yerə düşməsi başlayır. Qopuqdur və təyyarə birdən-birə təxminən 9000 kilometrlik hündürlükdən yüzü aşağı Şaquli istiqamətdə düz aşağı gələrək yerə çırpılıbdır. Və beləli onun içərisindəki pilotlar da daxil olmaqla içərisində olanların hamısı həlak olub.